Hörmətli həmkarlar, əziz qonaqlar, xanımlar və cənablar, sizlərin hər birinizi növbəti Karyera İnkişaf Forumda görməkdən məmnunluğumu bildirmək istəyirəm və həqiqətən düşünürəm ki, artıq ənənə halını alan Karyera İnkişaf Forumu Azərbaycanda məşğulluğun genişlənməsi, ixtisaslı işçi qüvvəsinin hazırlanması, özəl sektorun inkişafı, dövlət siyasətinin bu sahədə koordinasiya olunması, daha da təkmilləşdirilməsi sahəsində çox önəmli bir platformadır. Bu platforma bizə imkan verir ki, peşəkarlarla, özəl sektorun nümayəndələri ilə, qanunvericilik hakimiyyətinin nümayəndələri ilə, hökumət nümayəndələri ilə birlikdə öz siyasətlərimizi, müəyyən edəcəyimiz inzibati praktikaları və gələcək planlarımızı bölüşək. Bugün Azərbaycan çox şaxəli məşğulluq siyasəti həyata keçirir. Ötən 4 ilə nəzər salsaq, 400 mindən çox bizim vətəndaşımız işlə təmin olunub, ictimai işlər segmenti 130 mindən çox vətəndaşımıza əhatə edib, özünü məşğulluq proqramı 60 mindən çox ailə üçün kiçik və mikro biznesin yaradılmasına dəstək veribdir. Eyni zamanda çox böyük peşə hazırlığı, peşə təhsili, peşə yönümü məsləhət xidmətləri, karyera məsləhət xidmətləri həyata keçirilib. Əlbəttə, bu çərçivədə ölkə başçısı tərəfindən irəli sürülən və təsdiq edilən böyük əhəmiyyətə malik 3 sosial paketlər əhəmiyyətli rol oynadı, böyük rol oynadı. Cəmi 3 il ərzində, 3 paket çərçivəsində 4 milyondan çox vətəndaşımızın həm məşğulluq, əmək və eyni zamanda sosial rifahına ciddi dəstək verildi. Cəmi 4 illik bir müddət ərzində ölkə üzrə minimum əmək haqqı 2.3 dəfə, əmək haqqı fondu 2.2 dəfə, median əmək haqqı 2 dəfə artdı. Bu, çox böyük nəticələrdir və bu milyardlarla dövlət vəsaitinin məhz dövlət üçün prioritet hesab elədiyi vətəndaşlarının məşğulluğuna yönəltməsi deməkdir. Eyni zamanda bu dövr ərzində Azərbaycanda əmək münasibətlərinin legallaşdırılması, yeni iş yerlərinin açılması sahəsində böyük nailiyyətlər əldə olundu. Təkcə bir rəqəmə nəzər salmaq kifayət edir ki, görülən işlərin əhəmiyyəti bəlli olsun. Bu 4 il ərzində əmək müqavillərinin sayında 400 mindən çox bir artım oldu. 33% əmək müqavillərinin sayı artdı. Və əlbəttə ki, istənilən dövlətdə rifahın təməli məhz məşğulluğun genişlənməsi, məşğulluğun yaxşılaşması ilə bağlıdır. Və bu cəhətdən də inanıram ki, əldə etdiyimiz nailiyyətlər heç də son deyil, görüləcək kifayət qədər böyük həcm və iş də qarşımızda durur. Bugün hələ də bizim üçün bir sıra çağırışlar mövcuddur. Bugün hələ də Azərbaycanda əmək müqavillərinin sayının ümumi məşğulluqda payı azdır. Hədəfimizdən gerideyik. Bugün hələ də ümumi əmək müqavillərinin sayının içində dövlət sektorunun payı çoxdur. Burada da hədəflərimizdən geriyik. İşləyən, muzlu işləyən şəxslərin içərisində ixtisaslı işçi qüvvəsinin sayı azdır. Yenə hədəfimizdən gerideyik. Ona görə də Cənab Prezident tərəfindən təsdiq olunmuş 2022-26-cı illər üzrə strateji sənədimizdə məhz bu hədəflər bəlli olunub. Bu hədəflər qeyd edilib. İxtisaslı işçi qüvvəsinin artırılması, muzlu şəxslərin, ümumi məşğul şəxslərin sırasında payının artırılması, eyni zamanda da Azərbaycanda məşğulluğun daha geniş spektrdə inkişaf etməsi. Və inanıram ki, bu forum, görəcəyimiz işlər, müzakirə edəcəyimiz məsələlər bu hədəflərə öz töhfəsini verəcəkdir. Məşğulluğun genişləndirilməsi çox kompleks bir məsələdir və istənilən dövlətin qarşısında duran ən önəmli çağırışlardan biridir. Azərbaycan, bilirsiniz, gənc ölkədir. Azərbaycan müsbət demoqrafik rəqəmlərlə səciyyələndirilən bir ölkədir və hər il bizim 100 mindən artıq gəncimiz əmək bazarına qoşulur. Ona görə də o gəncləri məhz əmək bazarının tələblərinə, yenilənən əmək bazarı tələblərinə uyğun hazırlanması, onlara cari dövr üçün aktual olan peşə və ixtisasların verilməsi ən önəmli hədəflərimizdən biri olacaqdır. Paralel olaraq biz
inzibati praktikalarımızı, inzibati təcrübələrimizi də inkişaf etdirməliyik. Müxtəlif rəqəmsal alətlərin tətbiqini genişləndirməliyik. Onu geniş şəkildə biz müzakirə edəcəyik. Yeni məşğulluq proqramları irəli sürməliyik. Dəyişən dövrün tələblərinə cavab verən kvalifikasiya və standartlar hazırlamalıyıq. Peşə hazırlığı, peşə təhsili segmentlərini inkişaf etdirməliyik. Yeni inkişaf etmiş ölkələrdə geniş tətbiq olunan bir sıra yeni təhsil proqramlarını tətbiq etməliyik. Və bunlar hamısı kompleksdə əlbəttə ki arzuladığımız nəticələrə gətirib çıxaracaqdır və buna bizə kömək edəcəkdir. Çıxışımın yekununda bir daha hər birinizə xoş gəlmişsiniz deyirəm. İnanıram ki, həm indi birinci müzakirəmizdə veriləcək, qaldırılacaq suallar çərçivəsində sizi maraqlandırılan məsələlərə dair öz fikrimizi bildirəcəyik və eyni zamanda panellər çərçivəsində interaktiv müzakirələrlə yeni hədəflərimizi, yeni planlarımızı müəyyən edəcəyik. Diqqətinizə görə təşəkkür edirəm və forumun işinə uğurlar arzu edirəm.